Avpark yaşayış kompleksində partlayış baş verib. Hadisə Xırdalan şəhərində qeydə alınıb. Avpark yaşayış kompleksinə məxsus elektrik lövhəsində əvvəlcə tüstülənmə baş verib. Daha sonra partlayışla müşahidə edilən yanğın qeydə alınıb. Yanğının qarşısı alınıb. Kompleksə müvəqqəti olaraq elektrik enerjisinin verilişi dayandırılıb. Hazırda yaşayış binalarında elektrik təchizatının bərpası istiqamətində iş aparılır. Binada yaşayan sakinlərin təxliyəsinə başlanılıb.